Arazı ayırdılar, gum ile doyurdular. Ben senden ayrılmazdım, zulm ile ayırdılar. Bizi zulm ile ayırmak mümkün değil. O taylı, bu taylı Azerbaycan'a salam olsun. Biz birik, birlikte olmaya da devam edeceğiz. Hak mübarizəsi var. Hak mübarizənizdə yanınızdayıq, Güney Azerbaycan. Hak ləkə götürməz. Hak təslimiyyəti sevməz. Hak ədalət deməkdir. Bu ədalətli yolunuzda biz elə ədalətli olaraq sizin yanınızda dayanmışıq. Yenə deyirəm, yolunuz hak yoludur. Və bir gün bu hak yolundakı qalibiyyətinizlə siz Mollar rejimini məhv edərək, bax bu zaman üzərinizə günəş doğaraq daha işıqlı gələcəklərə gedəcəksiniz. Siz Azərbaycan dilli məktəblərdə təhsil alaraq, öz dilimizdə sərbəst yazaraq, oxuyaraq, gələcəyimizin ən gözəl günlərini təmin etmiş olacaqsınız. Ona görə də siz haqlısınız. Davam edin, yanınızdayıq, sona qədər yanınızdayıq, qalibiyyətə qədər yanınızdayıq.